Azərbaycan ordusunun zabiti bədbəxt hadisə nəticəsində həlak olub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun zabiti Məhərrəmov Seydullah Sadiqoğlunun baş vermiş bədbəxt hadisə nəticəsində həlak olması ilə bağlı məlumatı təsdiq edirik. Faktla bağlı araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Allah rəhmət eləsin, məlumatda deyilir.